Ümumi uzunluğu 104 kilometre olan Yevlax-Xankəndi xəttinin Bərdə-Ağdam hissəsinin yenidən qurulmasına başlanılıb. Dəmir yolları Qapalı Səhmdar Cəmiyyətindən bildirilib ki, hazırda xəttin Bərdə-Köçərli sahəsi işləyir. Ermənistanın işğalı nəticəsində digər sahələrdə olduğu kimi dəmir yol infrastrukturuna da ziyan dəymişdir. Mövcud dəmir yol xətləri dağıdılmış, yollar, stansiyalar, ərazidəki hərəkət vasitələri, vaqonlar və lokomotivlər və digər qurğu və avadanlıqlar tamamilə məhv edilmişdir. Ermənistanın uzun müddət işğal altında saxladığı əsas dəmir yol xətlərinin ümumi uzunluğu 240,4 kilometr olmuşdur. Bu xətlər Horadiz-Ordubad sahəsində 144 kilometrdir. O cümlədən 43 kilometr dəmir yol xətti Ermənistanın Mehri rayonu ərazisindən keçir. Yevlax-Xankəndi sahəsində 51 kilometr, Mincivan-Qafan sahəsində 39,1 kilometr, Qazax-Barxudarlı sahəsində 6,3 kilometr təşkil edir. Həmin ərazilərdə 23 stansiyamız qalmışdı, o cümlədən 5 stansiya Mehri rayonu ərazisindədir. Bundan əlavə 85,5 kilometr yan yollar işğalda olarkən dağıdılıbdır. Mənfur düşmənin dəmir yollarına vurduğu ziyanın həcmi hesablanır. Müvafiq təkliflər hazırlanır. İşğaldan azad olunan ərazilər minalardan təmizləndikdən sonra digər əsaslı infrastruktur layihələrinə başlanılacaq.